Terane eşidirsen beni. Bəli, Zaur bəy, sizi də və hər kəsi salamlayıram. Bərdədəyik, Cərli kəndindəyik. Arzugilin evinə gedirik. Biraz məsafəmiz var. Mən hardasa bir üçüncü, bəlkə də dördüncü dəfədir ki, Arzugilin evində olacağım. Amma bu dəfəki geçişim belə özümə də qəribə gəlir. Çünki başım suallarla doludur. Dünən Arzunun mübarizədən belə qəfil, qəribə bir şəkildə getməsi, studiyanı çox belə, nə bilim, çox təcrüblü bir şəkildə tərk eləməsi mənim də bir verilişin rəqdəsini çox düşündürür. Təcrüblü deməyək də, Tərana, təcrüblü deməyək də, hörmətsizcəsinə tərk eləməsi deyək. Adını belə bəli, Zabi, indi o sözü mən işlətmək istəmədim, elə bəli. Mən işlədirəm, bəli. Mən işlədirəm. Heç, bəli, xoşa gələn bir hərəkət deyildi. Xoşa gələn bir hərəkət deyildi və qəbul edilməz bir hərəkət idi. Yəni, bilirsiniz, olar, mübarizəni insan tərk eləyə bilər yarışmaçı. Bunun üçün bir əsaslı, tutarlı səbəb göstərməlidir. Ola, özü xəstə ola bilər, ailəsinə bir problem ola bilər. Bunu, yəni, verilişə hörmətsizlik etmədən, əsaslı bir izahat verib, sağollaşıb getmək olardı. Yəni, qəfilən qalxıb, mən gedirəm, tərk eləyəm demək, doğrudan bizim hamımızı, mən açıq deyim, mən şoka saldı, çox qəribə gəldi mənə. İndi təbii ki, biz istəyirik ki, onunla görüşək, ən azı valideynləri ilə görüşək, görək, yəni buna nə cavab verəcəklər, onların reaksiyası nədir Arzun bu hərəkətinə, Arzun niyə belə elədi, yəni bunun kökündə nə dayanır? Suallarım çoxdur, Zaur bəy, açıq deyim, suallarım çoxdur. Yox, deyirlər ki, Arzunu yola saldınız, Aslanı gətirdiniz, mən əvvəla Aslanı heç ara gətirməmişəm. Bunu bir daha buradan elan eləyirəm, proqram başlayanda da demişəm, indi də deyirəm, Aslan heç ara gəlməyibdi. Aslana o boyda səs gəldi, 51 min az səs deyil, 52 minə yaxın səsdir. 52 minə yaxın səs gəlib Aslana və Aslan 61 min səsə Aslanın getməsini istəyibdir. Yəni demək olar ki, aralarında çox az, 10 minə yaxın, az deyil 10 min, amma ki 52 min də az deyil axı. 52 min adamın bir adamı dəstəkləməyi nə deməkdir, Mehriban? Hörmət qoysaydı, daha çox səsini açıydı. Yox, taktikanı düzgün aparsaydı, ora Hüseyin deyil, taktika deyil, bugünə qədər yığılan şeylər var idi. Ceyranın söhbətləri, Ceyranın ona qarşı... Ama Zarbə, ən büyük səbəbi məncə o düzgün öncədən o oturtdu, orada səsləri yığdı. Tərənə eşidirəm. Mən Aslana demişdim, tələsmə orası. Bəli, Zarbə, bilirsiniz mən nə düşünürəm? Əvvəla Aslan qaldı ya getdi, bunu həll edəcək, Arzu deyil, yəni o şəxs Arzu deyil. O sadəcə bir iştirakçıdır, fikri deyə bilərdi. Bir şəkildə etirazını bildirə bilərdi, amma qalxıb verişi tərk eləmək bu səbəb deyil. Tamamilə razıyam səndən. Mən düşünürəm ki, bunun bir çox səbəbləri var. Mənə görə də bu, mənə görə də yəqin ki, sən də məndən razı olarsan, sən dalda da onlarla daha çox muhatab olursan, işləyirsən, çalışırsan, həyatlarına, belə deyək də, loru deyəcəm, elə çikini-bikini, hər şeyin, hər kəsin çılpaqlığı ilə mən burada sənin bildiklərinin daha mədəni formalarını, daha mədəni formada insanlara çatdırıram da efirdən. Yəni, sənin bildiyin o qədər şeylər var ki, onların çoxunu biz buradan təqdim eləmirik. Ələkdən keçirdib, ələkdən keçmiş formasını mən təqdim eləyirəm. Mən düşünürəm ki, sən də düşünürsən ki, bu təkcə aslan mövzusu deyil. Bu aslana görə deyil təkcə. Bu təkcə Esmira xanımın onun qapısını döyüb onu natayir sözlərlə təqqir eləməsi deyil. Deyil, xeyr. Bu təkcə Arzunun sizin ona bəzi məsələlərdə bir qardaş kimi yol göstərməyiniz, hətta mənə elə gəl ki, onun buna belə belə deyil, bir mənalı qarşılamamağı da deyil. Hamı bildi, söhbət o gələn hədiyələrdən gedir və mən təşəkkür eləmişsə ki, siz doğru yol göstərdiniz. Yəni, ondan incimək yox, ona görə təşəkkür eləmək lazımdır. Yox, burada proqram başlayanda hamıdan birinci mikrofonu Arzu götürür. Ay, Zaur, qardaş, sağ ol, sən mənim arxam, sən dayaqsan, mən hamı itirər, mən itirmərəm. İtirmək belə olur da. Və Zaur bəy... Zaur bəy ona daha fərqli münasibət göstərir. Əslində, fərqli heç bir şey yoxdur. Amma yəni, buna rağmən, yəni onu etməsi çox qəribədir. Hamı birinci başlayanda nə deyirdi? Bilirik də, Arzuya verəsiz evi. Açıq danışacaq, mən belə üstü örtülü adam deyiləm. Hamı demirdi o sözü. Bilirik də, Arzunun deyib. Yox, Zaur dedikdə, hamı deyirdi ki, Zaur Arzunu dəstəkləyir. Ona qədər hamı deyirdi. Mənə elə gəlir ki,
Eşidirsiniz mi məni? Eşidirik, eşidirik. Zahir bəy, bu həm də müəyyən bir müəyyən bir tamaşaçı kütləsinin arzunu bəyənməsi, rəğbət göstərməsi, bu, o, belə deyim də, biraz ərkönlük də yarada bilərdi arzuda. Mən bunu da son zamanda hiss edirdim. Sən də onu çox mədəni formada dedin, mən onu daha çobu formada deyərdim, amma sən yenə mədəni formada dedin, sağ ol, de. O ərkönlük deyil. Başqa? Ay sağ olun. Yo, biz bilirik de o nədir. İnizat bəy, siz de gözəlsiniz, biz de. Bəli. Ve bunun bir çox səbəbləri də var idi. Mənə elə gəlir ki, bir de Arzu təsir altına düşən bir xanımdır. Arzu bəli, qızışdırdılar. Ve Arzunu bəli, sığış, qəsdən onu oyundan çıxartmaq istədilər. Çünki Arzu bugün güclü bir rəqibdir. Yəni, itiraf eləyək. Arzu bugün mənzilə real namizədlərdən biridir. Müəyyən bir tamaşaçı kütləsinin rəğbətini, sevgisini qazanan bir xanımdır. Bəli. Və Arzun oradan uzaqlaşmağı hamının, istisnası hamının ürəyincə idi. Bəli. Yəni, belə deyək də, bir ağır yük idi, qurtuldu ondan. Bəli. Belə deyək. Və o, amma Arzu çox böyük bir səhv elədi. Çox asan bir şəkildə öz mübarizəsini, öz yerini verdi. Yəni, mübarizə ilə vermədi. Özü özəli ilə verdi və mübarizədən getdi. Yəni, bir sözlə, Arzunun emosionallığından, o spılçıb insan deyirlər də, yəni, qəfil belə partlayış verən emosiyalarından, xarakterindən istifadə elədilər, baskı elədilər, getdilər üstünə, getdilər. O oradan, bu buradan, hərəsi bir tərəfdən. Mən çox təəccüb edirəm. Arzu özür istəsə gələ bilər. Yəni. Biz hələ gedirik görək nə baş verir onların evində görək. Hətta baskı olanda o daha da güclənirdi, daha da çox danışırdı, daha da çox yarışmaq istəyirdi. O müəyyən dərəcəyə canı olur da. Bilirsiniz, mən belə deyim də. Mən inanmıram. Mən əslində Arzuda güclü bir serjin görürəm daxiləndə, yəni belə deyim. Və bəzən insanlar düşünürlər ki, mən nə qədər o insana nə desəm də, nə hərəkət etsəm də, o güclüdür, dözəcək. Amma müəyyən bir məqam gəlib çatır ki, artıq güclü insan da bezir dözməkdə. Bir nöqtə var da insanda da. Yəni, güclü insandan da əlavə bir qadın xarakteri də var da, bir qadınlıq da var da. O amalından, missiyasından əl çəkdiyi anda o yıxıla bilər. Əgər onun məqsədində tam olaraq sona qədər... Vallahi billahi, nə qədər güclü olsaq da, biz də bəzən, belə deyək də, bir həddə gəldiyimiz məqam olur da. Bir də görsən ki, bir damcı, məsələn, məndə müəyyən şeylər yığıla bilər, belə könül bulandıran bir damcı onu daşdıra bilər də, belə deyək. Və adam onda özünə sahib çıxa bilmir də. Yəni, insanıq da bir sonucda bir robot deyilik, kompüter belə boy verir. Yəni, error verir, gedir, işləmir, donur qalır. Onu bir təzdən bir də yükləyirsən, prezakus gedirsən, təzdən düzəldirsən. Amma psixoloji olaraq, insan əgər belə oturduğum yerdə də düşünməsəm ki, mən gedə bilərəm, mən attım gedirəm, onu bir dəfə əgər düşünməsə, iki dəfə, onu həmin anda eləyə bilmir. Yəqin ki, beynində bu getmək şeyi var imiş. Dəfələrlə olub, niyə olmayıb ki? Dəfələrlə olub, eşitmişəm ki, mən zar, bir onu bilirəm ki, sən ədalət və güvənirəm. O ki, qaldı aslana, aslana tamaşaçılar səs verib çıxardıb. Çıxardıb. İnsanlar, 61 min insan artıqlaması ilə səs veriblər və aslan bu yarışmadan uzaqlaşdırılıbdır. Hətta evdə anam deyirdi ki, Zahur, aslanı get yaz, dedim, yox, yox. Necə? Anam deyirdi ki, ona geçsin yaz. Sənə deyirdi. Analar deyirmi ona? Tamam qaytarım, belə eləyib, belə. Anasına. Nə olar, qalsın. Mən aslana qalsın, yəni. Sağ olun, təşəkkür edirəm. İndi mənim də belə bir deyəcəyim var ki, mən bunu demişəm, arxana kim deyəcəm? İstəyir tamaşaçılar məndən incir, istəyir inciməsin. Yox, çox gəlməsin. Tamaşaçılar, yox. Tamaşaçılar Arzunun indi burada qalmağına dəstəkliyirsə, mən də qaydacam onu. Onda ədalətsizlik səs veriblər. Mən də bunu tələb edəcəm. Və... Necə, necə, o cümləni başa düşmədim. Əgər tamaşaçılar mənim geçsinimə az bir fərq vardı, 10 min insanın fərqi var idi. Ədalətsiz oldu. İndi ədalətsizliklə, yəni belə baxıram, səs verilir. Amma Arzunu istəyir, bir də qalsın, Arzu qazansın. Və mən də bunu deyirəm, sən bir də qalidəyə gözlədir. Mən də buna deyirəm, Arzu bu ölməsindən sonra bu oyuna qalidəm. İştirak eləsəm, mən də qalidəm iştirak eləyəcəm. Bunu mən istəyirəm. Və qaldı ki, mən adi xəstələrəm. Sən bunu xayiş eləyə bilərsən. Xayiş eləyəm də, yəni... Yox, sən bunu tələb eləyə bilməzsən. Sən bunu xayiş eləyə bilərsən. Yox, Zahir müəllim, mən bir şey deyəcəm. Yox, yox, mən burada başqa bir şey deyəcəm. Tamam. Zahir müəllim, mən burada tamam. Ceyran gedir də, onda. Ceyran gedir qızı ilə. Xeyr,
tamaşasını belə qarşısınız. Tamaşasını səhər amma Zaurun yarışmacıdır da. Düzgündür. Mən sözümü bitirim sonra danışım. Xeyr, düzgündür. Sən tamaşasını nə hesab eləyirsən? Tamaşasını səni çıxardıb. Sən nə deməyirsən? Sənə 1,061,000 səhv sənin getməyimə deyir. Necə olsa tamaşasınsa mən gəlib qayıdacağam. Proyektin rəhbərinin rəhbərinin əvəz edib qoyub. Mən qayıdıb gəlib qayıdacağam. Orada seyrədən bacın gedəcək. Sənin arzuna nə ədəb olar? Nə ədəb? Qoyun da o səsi xahiş edirəm də sənə. Mən onu Mehriban xanıma xahiş etmişdim ki, köməksiniz təz atmışdım ki, Mehriban burada hamı bir-birinə münasibət bildirir və hamı bir-birinə istəyir ki, çıxsın. Mən Mehriban xanıma xahiş etmişdim, səs verməyəcəm. Onu da niyə elədim? Çünki Arzu qan video çəkib TikTok səhifəsində yerləşdirmiş ki, mən bu səfər qalsam. Xeyr, mən ona sözüm olmasın. Mən demişəm. Tamam, mən o səsi verəcəm. Bir saniyə, üzr istəyirəm. Mən demişəm ki, Mehriban xanım, Arzu çıxardar. Mənim sözüm olacaq ona. Mən demişəm, bu söz sizə. Mən xahiş edirəm. Mən xahiş edirəm. Mən bu sözü demişəm. Aydındır. Və heç kim mənə burada tələb qoya bilməz. Bu. Nə Arzu, nə siz, nə heç kim iştirakçı olaraq layihəyə tələb qoya bilməz. Mən burdan bir daha elan edirəm. Mənə yazırlar ki, Aslanı niyə qaytardınız? Mən Aslanı heç ara qaytarmamışam. Aslanı siz çıxarmısınız. Hətta burada dəfələrlə dedi ki, bu adam müharibə iştirakçısıdır. Dəstək olun, kömək olun. Özü də dili ilə dedi. Amma siz səs verdiniz. Sağ olsun, 52 min adam dəstəkləyibdir. Bəlkə elə onu bilib, ona dəstək olan insanların içərisində 52 minlərin içərisindədir. Amma dəstək olmayanlar da 61 mindir. Az deyil axı, 100 nəfər deyil. Arzu ilə burada Pərvizin səs verməsində 200 nəfər problem səs var idi. 200. Ha. 200 adam səs fərqi var idi. Bəlkə bir 5 dəqiqədə uzansaydı Pərviz Aslanı Azər udacaqdı onda. Yəni siz Arzunu heç də belə deyək də güclü rəqib kimi bilməyin. O səs vermədə heç illərdir burada olan, populyarlaşan, ulduzlaşan, belə deyək də, ulduzlaşan Arzuya 2 gündür bura gələn Pərviz qalib gəlirdi. 200 nəfər fərqlə. Çünki Pərvizin kütləsi həmişə bilirdi ki, çox yüksək. Yəni söhbət, Aslan bir saniyə. Yəni siz elə bilirsiniz ki, Pərviz ona 20 min səslə uduzmayıb ki? Yox. 200 səslə. Bəlkə bir 2 dəqiqədə artıq olsaydı Arzunu utacaqdı o burada. Bəli, düzdür. 10 min deyil, 5 min deyil. Və sən burada özün xahiş elədin. Allahın olsun, özün ol. Mehriban burada oturmuşdu. Yadında? Mehriban burada oturmuşdu. Bax, məhz bu kresloda oturmuşdun, yoxsa buradaydı, bilmirəm. Qayıtdın, dedin ki, Aslan, sən tələsdin şəkilini atmağa. Sən də hətta hirsləndin, dedin ki, Mehriban xanım, xeyir ola, mən niyə tələsməliyəm? O dedi, mən bilirəm sənə nə deyirəm. Bəli. Mən sənə bilirəm. Yəni, düşünmə ki, Mehriban sənin düşmənindir. Mehriban sənin düşmənindir. Mən yaxşılığına görə. Yaxşılığına görə dedi. Mən də şahid oldum. Mehriban xanım, dedin Aslan, tələsmə. Amma məni başqa bir şey. Yox, Zahar müəllim. İndi gəl mən bir şey deyim də. Aycın xəstələnmişdi, qızdırması var. Dəftərin 6-cı günü. Mən getdim, dedi ki, mama gilin yanına. Getdim, gəldim sığınacağa. Da ora. Bəli. Gəldim bir müddət keçdi, Arzu gəldi otağa. Otlar bizimlə. Arzu konkret orada deyir ki, mən oyuna uzaqlaşacağam. Öz istəyimlə uzaqlaşacağam. Aha. Səbəblərim də var. Mənim şəxsi həyatım heç Zahar müəllim də qarışa bilməz dedi. Aha. İstəyəri yoxdur. Bəli, bu sözü deyibdi. Boynundan da dananmış, ağzından da deyib. Bəli, deyibdi. Deyib. Nəsə söhbət oldu, amma elə deməyinə mən fikir vermirəm. Abacı burada... Söhbət oldu, elə bir söhbət getdi, amma... Yox, gəlin düzgün olun. Mən heç belə sumasını, qayıtsın oyunda iştirak eləsin, onun mənə heç bir şeyə yoxdur. Mən qayıtmasam da olar. Amma düzdük, düzdük. Həmişə düz olsun. Mən başa düşə bilmirəm ki, Ceyran, sən... Bax, mən səni çox istəyirəm bu öz yerində. Qoy bir özünə gəlmiyorum, orada nə danışıq dedim, yadına salın. Xətrin əzizdir öz yerində. Amma sənin oğlunun o 10 min səsi toplamamağında səbəbkarlardan biri də sənsən. İncimə. Oğlum da. Səbəbkarlardan biri də sənsən. Çünki sən oğluna oğul kimi yanaşmadın. Nə olsun deyirsən, çox istəyirəm. Seçimlərində hörmət eləmədin. O burada o qədər indi, vuruldu. Məcbur qaldı da artıq sənə də qayıtdı. Amma Aslanın mən dürüstlüyünü çox sevirəm, həqiqətən də. Adamın burada həmişə bir sözünü görmüşəm. Yəni, Aslanın hamı bura gələndə, Aslan birinci dəfə sənsiz bura gəlmişdi. Ha, mənim yanıma gələndə, ilk dəfə gələndə. Yadındadır? Bəli, bəli. Yadındadır. Tək gəlmişdi, özü üçün gəlmişdi, mübarizə aparırdı və hətta yadımdadır ki, ən abırlı, həyalı, sözünü bilən, ağzını belə açıb danışmırdı. Hamımız hətta arada... Məni dəvət eləyirdiniz ki, gəl sən çıxış eləcən. Bəli. Mən dedim ki, bunun bir anasını tapın, gəlsin otursun, bunun əvəzinə bir danışsın da heç olmasa burada.
Aslan, neçə aylar burada, neçə müddət, bir ay yarım zat belə deyək də, belə. 2 aya yaxın idi. 2 aya, yox, 2 aya yaxın oturdu, hətta zəng belə gəlmirdi, özünü göstərmirdi deyə də, zəng belə gəlmirdi. Hətta arada bir soruşurdu ki, Zarım mənə görə doğrudan zəng gəlmir, deyirdim, vallahi Aslan, özünü göstərmirsən ona görə. Yəni o qədər dilsiz, ağsız bir insan, o qədər hörmət qazanmışdı ki burada. Onu çırptınız yerə, məhv elədiniz Arzu bir tərəfdən, sən bir tərəfdən, Agün də bir tərəfdən. Hamınızın onun yerə enməsində haqqı var. Hərənizin payı var. Hərənizin payı var. Mən yox demirəm ki, onun da həyatında seçməyinə görə əsas da olur. Xeyr, hər nəyinəsə də qəbul eləyib, təkəbbürü kənara qoyub, onu tamam başqa cürə dəstəkləmək olardı ki, o ağvaldeyin kimi görsənməsin. Ona səs verməyənlər ağvaldeyin olduğuna görə səs vermədilər. Bəli, mən deyirəm də. Zahar müəllim, mən bunu niyə istəyirəm? Burada hər kəs sizə qarşı ölməsi deyir. Mən bu efirdir deyə demirəm. Sizin xətrinizi o gündə burada birinə çəkdim, burada Aqil gəldi otdu bizimlə üzr istəyəndə. Dedim, Zahir müəllim, falan sözlər sizə deyilib ki, siz necə olsun, yenə də siz öz böhlüyüzü görsətdiniz, bağışladınız. Arxada danışırlar, amma burada mikrofon götürüb deyirlər, belədir. Mən burada dedim ki, bu sözə görə mən Zahir müəllimə görə mən canımdan keçərəm, amma icazə vermərəm, qıraqdan artıq əski kimsəncə. Hətta mən bir şey deyişmişəm, bəyə Aqildən soruşum, dedim, o insan kimdir? Dedi, tanımıram. O qaldı başqa birə, təhlükdə onu efirdən sonra mən sizə deyəcəm. Və yenə deyirəm, bu insana qarşı burada hörmətsizlik eləyən varsa, birinci növbədə öz böyüyünə hörmət eləmir, ikinci növbədə özünə hörmət eləmir. Burada bizi milyonlar izləyir. Baxın, görün, kimə nə deyirsiniz? Şəxsən Arzunun özü, sözü var, gəlsin sizin özü deyir. Niyə dalda danışır? Niyə? O qədər yaxşılıq elədiniz ona. Mən olan yerdə də, mən ona bərabər olduğumuz müddə də siz ona dəstək oldunuz. Az bir şey eləməmisiniz. Və tamaşaçılar da istəsin ki, kimə dəstək olurlar. Aydındır, indi biz bağlanaq bir daha. Reklamlara mı çıxırsınız? İndi mi çıxırsınız reklamlara? Reklamın saatidir, bax. Tərənə, eşidirsən məni?